Qubadakı soyqırımı memorial kompleksi 20-ci yüzilliyin əvvəllərində ermənilərin azərbaycanlılara qarşı həyata keçirdiyi soyqırımı, etnik təmizləmə, dinc əhalinin amansızlıqla qətlə yetirilməsini faktlarla əks etdirən muzey və kütləvi məzarlıqdan ibarətdir. Son dövrlərdə kompleksin məzarlıq hissəsindəki ərazidə açıq havada qalan insan sümüklərinin təbii proseslər nəticəsində çürünməsi, torpağın eroziyaya uğraması və sürüşmə hallarının aktivləşməsi müşahidə olunub. Buna görə də dövlət başçısı İlham Əliyevin tapşırığına uyğun olaraq Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev Quba şəhərində soyqırımı memorial kompleksi ilə bağlı bəzi məsələlər haqqında sərəncam imzalayıb. Sənədə əsasən kompleksin mövcud vəziyyətinin araşdırılması və görüləcək işlər barədə müvafiq təkliflərin hazırlanması üçün komissiya yaradılıb. O abidə həmişə bizim Azərbaycan xalqının tarixi həqiqətini dünya yaymaqda bizə kömək olsun, sübut eləsin. Məsələn, Xocalı soyqırımı həyata keçirildi. Hələ bizim orada düzdür, çox işlər görülüb, amma o cəsədlərin qalıqları əlimizə keçməyib. Və bu işlər gələcəkdə bizim ölkəmizin ərazisi soyqırımı toplu məzarlıqlarla doludur. Şamaxıda doludur, Bakıda doludur, Lənkəranda doludur, hər yerdə var, Göyçayda, Kürdəmirdə. Və zaman keçdikcə biz onları da arayıb tapmalıyıq və onları bütün dünyaya təqdim eləməliyik. Çünki ermənilər olmayan özlərinə qarşı olmamış soyqırımını uydurub, Türkiyədən ərazi istəyirlər, bizdən ərazi istəyirlər, Gürcüstandan ərazi istəyirlər. Biz isə olan soyqırımımızı, biz olan bu vəhşiliyi dünyaya keçmişdə lazımca çatdırmamışıq. Hər il dünyanın müxtəlif ölkələrindən çox saylı nümayəndələr və turistlər Quba soyqırım memorial kompleksini ziyarət edirlər. Ora əcnəbi siyasətçilərin, alimlərin, beynəlxalq konfrans iştirakçılarının səfərləri təşkil olunur. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutu da iki böyük beynəlxalq soyqırımı konfransını orada təşkil edib. Bu tədbirlərə qatılan əcnəbi tarixçilər soyqırım kompleksini ziyarət ediblər. Bu muzey Azərbaycanın tarixi həqiqətlərinin dünyaya çatdırılmasının ən təsirli vasitələrindən biridir. Biz tariximizi dünyaya qəbul etdirməliyik. Bizi eşitmək istəmirlər, karlığa vururlar, körlüğa vururlar. Amma buna baxmayaraq biz prinsipial olaraq öz tariximizi dünyaya qəbul etdirməliyik ki, şuranı qorumaq lazımdır. Birinci növbədə necə? Birinci növbədə orada qalan tapıntılar bizim soyqırımına məruz qalmış uşaqlarımızın, qadınların, kişilərin, dinç əhalinin cəsədlərinin qalıqlarıdır. Bunu qoyma olmaz, bu çürüsün, hava ilə reaksiyaya girsin. Bunu qoruyub saxlamaq lazımdır. Bunun üçün mühit yaratmaq lazımdır. Bu Şuşanın altında saxlanılmalıdır. Muzey kompleksi ilə bağlı təkliflər hazırlamaq məqsədi ilə yaradılmış komissiyanın üzvləri iyunun 9-da Qubaya səfər edəcəklər. Oradakı durumla tanışlıqdan sonra bir ay ərzində hökumətə təkliflər hazırlanacaq. Bu işə alimlər, tibb mütəxəssisləri, məhkəmə tibbi ekspertləri də cəlb olunacaq. Fərəh Sabirqızı, Firuz Rəhimov, CBC.